Gəlmişik gözəl Bakını gəzməyə. Təsadüfən bu belə hündür gözəl bir binaya qalxdıq. Yəni çox gözəl yəni mənzərəsi var. Xatırladım ki, Bakı-Sumqayıt yolundan çıxmışıq. Bakı-Sumqayıt yolundan sola dönmüşük. Sol tərəfə dönmüşük, gəlmişik. Burada 3-cü mikrorayon dairəsinə yaxın bir yerdəyik. Sözün düzü 20 yanvar dairəsinə dönmüşük də sola. Gəlmişik. Burada Novosturka var, hündür orada. İndi tanıyanlar tanıyır da, indi baxan kimi tanıyacaq, ürək yazacaqlar videoya. Sizlərdən bircə xahişim odur ki, videonu like edin ki, hamıya çatsın da video. Yəni, çox adam görsün videonu. Burada arxada məktəb var, neçə sayılıcə məktəbi yazarsınız istəsəniz nömrəsini. Oradan da bazı tələbələrdir, məktəblərdir, maşınlardır, nə bilim, kafelər satlar. Burada da hündür Novosturka var. Yeni tikilir. Demişik, 3-cü mikrorayon dairəsi. 3-cü mikrorayon o körpüdən aşağı düşən yolda buralarda 3-cü mikrorayon. Ora 20 yanvardır qabaqsı. Ora 20 yanvardır. Bu buna. 20 yanvardır. Gəlmişik, burada 3-cü mikrorayondur. Mən Bakılı deyiləm, mən Sumqayıtlıyam da, yəni ona görə Bakını yaxşı tanımıram. Amma olmuşam bir neçə yerdə. Buralar da yəni məktəbdir bura. Məktəbdir, bura da hərbi məktəbdir. Aşağıdan da bura görsəsməyəsən. Bu dəmirin uzunluğuna bax, ay maşallah bu dəmir. Elə bil ki, hər bir şey əlimizin altındadır sanki. Gəlmişik bu hündürlüyə, amma hündürlüyümüz çoxdur, 14-cü mərtəbədə idi sanki. 14-cü mərtəbədə bədəyik. Bu da 20 yanvar dairəsindən düşən yolda aşağı. Bax, 20 yanvar dairəsindən aşağı düşən yolda. Bax, yox. Bakıdır da, Bakının bəzəyi maşınlardır. Nəyə bax, qəşən maşınlardır. Bu dəmir nəydən ötürüdür? Bu dəmir yükləyə qaldırmaqdan ötürüdür. Aşağıdan yuxarı yük qaldırmaqdan ötürüdür bu dəmir. Uzunluğu da olar bir 40 metrsə də olar, 40 metr, 30 metr olar. Gözəl mənzərə dedim, gəlmişəm, sizinlə çəkin, bir dənə paylaşım, sizlərdən ötürüm. İndi reylərdə yazacaqlar, sözsüz reylərdə yazacaqlar ki, bura bizim qaldığımız yerə yaxındır. Hərə bir söz yazacaq. Buranın ünvanının sadını lap dəqiqliyinə yazacaqlar, o 100% biləm. Sizlərdən bir dənə xahişim odur ki, bu videonu maksimum dərəcədə like edin ki, çox adamın qabağına çıxsın bu video. Bir dənə xahişim sizdən odur ki, bu videonu maksimum dərəcədə like edin. Burada da bir dənə bina var. Burada da Bakının arxa hissəsi. Arxa fonda bax, maşınlara bax orada, arxa fonda. Binanın arxasında. O evlər nə qədər yüksək, gözəl dikilir, bax yoxdur. O evlərin gözəlliyinə bax. Burada da kran işte bak. Kranın ucu. Kranın ündürlüğüne bak. Görün ya ündürlüğüde kran var ya bunun. Bakı da tıxacıyla yadda qalandı. Bakı gözəlliyindən, günü gününə gözəlləşən bir şəhərdir Bakı. Həqiqətən Bakı gözəl bir yerdir. Gəzməyə deyər gözəl bir yerlər var. Ziyarətgahlar var Bakıda, Bakının kəndlərində. Günü gündən gözəlləşən burada binalarımız var. Hündür bu binalar var, 2-5-8 var. Bu binalar tezələcə tikilmə binalardır, bu axıdakı binalar. 5 mətəbələr yox, amma o binlər tezələcə tikilmə binalar. Çox gözəldirlər, yəni sünkar gözəlliyi verir şəhərimizə. Bakıda çox adam işləyir, amma işsizlər də var yəni. Yəni Allah hamının köməyi olsun. Sizlərdən ötürü çəkdim də bu videonu. Sağ olun. Salamat qalın, videonu like eləməyi unutmayın, rəy yazmağı da unutmayın. Kiminsə də mənə nəsə sözü olsa, yəni rəy bilməsindən bildirə bilərlər, xoşdur. Bütün sualları cavablandıracaq.